Həşəratlar sinifi bədəni baş, göyüş və qarıncıqdan ibarətdir, yəni 3 hissə. Həşəratların 6 ayağı var və 2 cüt, yəni 4 dənə qanadı var. Bunlardan bir cütü, yəni ikisi üst hissədə yerləşir, yəni qanadın üstünü örtmək vəzifəsini yerinə yetirir, ikisi isə sərbəst uçmaq üçün. Bəzilərində məsələn iki qanadlılarda sadəcə iki qanad var. Bəzilərində isə məsələn parazitlərdə bitdi, birədi. Bunlarda ümumiətçi qanad yoxdur. Qarıncığında 5-11 buğum olur və hər bir buğumda 2 dənə dəlik var. Bunlar nəfəsliklər adlanır, tənəffüsə xidmət edir. Tənəffüs orqanları isə traxeyədir. Həşəratlarda iki tip ağız forması var: qəmricə ağız və sorucu ağız. Gəlin onların ə, quruluşuna baxaq. Qəmricə ağız bir cüt üst, sənə bir cüt alt, sənə bir cüt alt və üst dodaqlardan ibarətdir. Həmçinin də iki cüt qolcuqlardan. Bu qəmricə ağzı formalaşdırırdı və qəmricə ağızlı olan həşəratların mədəsində xitin dişcikləri var. Sorucu ağızlıp isə kiçmən ağ sənə, kiçmən alt dodaqdan əmələ gələn xortuldan ibarətdir və sorucu ağızlı olan həşəratların mədəsində xitin dişliklər olmur, amma əvəzində bunlarda cinədan var. Cenədən e, sözünü biz-bizdə quşlarda eşidəcəyik. Frazatın Maypiki boruları və P disimcikləridir. Maypiki borularının bir ucu kör, digər ucu isə bağırsağa açılır. Şəkildə də bunun aydın izahi görünür. Sinir sistemi bütün bu ayaqlarda olduğu kimidir, lakin bunlarda döşdə 3 dənə sinir düyünü var ki, çox yaxşı inshafe edir. Həşəratlar ayrı cinsiyyətlidirlər və cinsiyyət orqanları qarıncıqda yerləşir. Bunların ə, inşaf etməsi, yetkin fərdi çevrilməsi iki formada gedir. Tam çevrilmə və qeyri-tam. Mən bunu postembryonall inşafda da izah etmişdim. Tam çevrilmə zamanı həşərat pup ə, mərhələsini keçirir və bunlara aidddir: kəpənəklər, böcəklər, arılar, qeyri-tam çevrilmədə isə ə, fərd xarici görünüşünə görə ə, yetkin fərdə oxşuyur, yəni yumurtadan çıxan kimi yetkin fərdinə oxşuyur, həm qidalanma formasına görə, həm görünüşünə görə. Və belə qeyri-tam inşaf keçirən həşəratları biz aid edərik. Çərxcəni, tarakanı, taxta bitini, bitləri Həşaratlarda lamisəni, yəni hissiyyəti yerinə yetirən orqanlara biz bircüt göz, mürəkkəb gözü göstərə bilərik. Bəzi növlərində həm mürəkkəb göz var, həm sadə göz var. Sonra bircüt bığcıq var. Ağız ətrafında çıxıntılar var, lamisəni yerinə yetirən. Digər hissə turqanlarına mən misal göstərə bilərəm. Niçəklə kəpənəkdə olan ön ayaqlardakı dad bilmə qabiliyyəti, çərkədə isə eşitmə və səs çıxartma funksiyası. Həşəratlar çox zəngin növlə malikdirlər və əsas beş dəstəyə bölünürlər. Düz qanadlılardan başlayaq: bura aidddir dana dişi, çercə, şala və sisək. Bunlar arasında çercə ziyanvericidir. Sert qanadlılar və ya bunlara böcəklər də deyirlər. Bəzi nümayəndələri sanitar rolunu oynayırlar. Sonra biz göstərə bilərik, parabizən nümayəndəsi məhəllələrlə qidalandığına görə bioloji mübarizədə istifadə olunur bu böcəkdən. May böcəyi süfrələri çürınti ilə qidalanır və yaxud da bitki kökü ilə, özü isə ağac yarpaqları ilə. Colorado böcəyi kartof yarpağı yeyir və buna görə də ziyan verəcək hesab olunur. Daha sonra biz göstərə bilərik sərt qanadlılara məzar böcəyini ölmüş insanların qalıqları ilə, heyvan leşləri ilə qidalanır və peyn böcəyini peynlə qidalanır. Buna görə də bunlara təbiətin sanitarları deyillər. Pulcuq qanadlıların isə əksəriyyətini kəpənəklər təşkil edirlər və bu həşəratların çoxusu süfrələri ilə taxıllara ziyan vurur və ziyan verici hesab olunur. Məsələn biz kələm kəpənəyini göstərə bilərik ki, onun tırtıl mərhələsində qəmircə ağzı olur və buna görə də ziyanverici həyat tərzi keçirir. Digər nümayəndəsi güvələrdir. Güvələr yum məhsullarını çorluyur. Elə-arasında biz buna sus deyirik. Daha sonra gəlir zərqanadlar və yaxud da pərdəqanadlar da deyirik. Bunlara aid də arılar, qarışqalar və minicilər. Bu dəstəyə aid olan əksər nümayəndələr ictimai həyatı keçirirlər. Arılar haqqında deyə bilərəm ki, ara ailəsini təşkil eləyir. Ana arı bir ədəd, yüzlərlə erkək, 10 minlərlə işçi arı. Qədilim ki, işçi arı dişidir, amma yumurta qoymaq nəslə artırmaqda iştirak etmir. Onun yumurta qoyan orqanını çevrilib neştərə. Biz neşlərin adını çəkmişdik buqmayaqlarda, hörümçəklər sinifində. Əqrəbin neşləri var. Həşəratlarda isə qeyd elədiyim kimi arıların nişləri var. Minicilər isə həşəratların bədənlərində parazitik təşkil eləyir və bəzən ziyanverici şəraitləri yoxa çıxarmaq üçün minicilərdən istifadə olunur. Bu da biologiya mübarizə üsuludur. Həşəratlar haqqında da bu qədər.